Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan tərəfinin törətdiyi təxribat zamanı Azərbaycan ordusunun hərbi qulluqçusu İsmət Ramiz oğlu Nəzərov karşı tərəfdən açılan ateşin rikoşet etməsi nəticəsində yüngül yaralanıb. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, yaralı hərbi qulluqçumuza dərhal ilkin tibbi yardım göstərilib və o hərbi tibb müəssisəsinə təxliyə edilib. Onun həyatı üçün heç bir təhlükə yoxdur. Azərbaycan ordusunun bölmələri tərəfindən qəti cavab tədbirləri görülür. Bildirilir ki, qarşı tərəfin törətdiyi təxribatların nəticələrinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Məlumatda qeyd olunur.